Komandana niyə heç kim qatılmır? Səbəbi nədir bilirsən? Problem səndə deyil. Problem etdiyin səhvlərdədir. Yazırsan, story paylaşırsan, iş imkanı var deyə. Amma heç kim yazmır. Hamıya eyni mesajı yazırsan, cavab isə ya hə olur, ya da ki yox. Sən də düşünürsən ki, insanlar istəmir. Amma həqiqət fərqlidir. İnsanlar niyə qoşulmurlar? Çünki onlara reklam yox, həll maraqlıdır. Onlar həlli axtarırlar. Bəs düzgün yol nədir? Birincisi, problemi danışırsan. İkinci, öz hekayəni qatırsan. Üçüncü isə nəticəni sübut edirsən. Bax, insanları çəkən məhz budur. Məsələn, mənim də vaxtım yox idi, amma gündə 2 saat vaxt ayırmaqla onlayn gəlir əldə etmişəm. Bax, bu insanı çəkir. Bax, bu insanlara maraq oyadır. Əgər sən də komandanda real nəticə almaq istəyirsənsə, şərhə start yaz. Sənə işləyən sistemi öyrədim. Tələs. Çünki hər kəsə cavab yazmıram.